Bakı Metropolitenin qapalı səhmdar cəmiyyətinin həzi Aslanov-Dərnəgül marşrutu üzrə hərəkət edən qatarda sərnişinlərdən birinin halı pisləşib. Bununla bağlı maşinistə məlumat daxil olan kimi dərhal tədbirlər görülüb. Dispetcherin müvafiq tapşırığına uyğun olaraq Qaraqarayev stansiyasında sərnişin qarşılanıb. İlkin ehtimalla 60-65 yaş aralığında olan kiçi sərnişinə ilkin yardım göstərilib. Təcili yardım briqadası gələnə qədər sərnişin vəfat etdi.